normal keçdi. Əsasən öz şəxsi məşqçim, atam Teymur Əliqüliyev başda olmaqla bütün məşqçiyyətini, az 20 komandan məşqçiyyəti Asif Məmmədov, Talib Hüseynov, Maksim Məsənova təşəkkürümü bildirirəm ki, yarışa hazırlaşmayımda əməkləri böyük oldu, sağ olsunlar. Növbəti yarışlarda inşallah bu yekun yarışımız idi, sonuncu yarışımız idi. Gələn inşallah yeni nailiyyətlər eləməyə çalışacağım. Yaxşı nəticə eləmək üçün əlimdən gələn eləyəcəm.